Hər kəsi salamlayıram. Deməli, şagirdlər, bu gün mən sizlə nə izah eləyəcəm? Bu gün mən sizə cümlə qurmaları izah eləyəcəm. Biz cümlə qurmalarda əgər biz cümləni qura biliriksə, deməli biz şəkildə təsvir eləyə bilərik. Biz esse də yaza bilərik. Biz fikrimizə çatdıra bilərik. Hətta sual var, suala rahat cavab da yaza bilərik. Və cümlə qurmada bəzən şagirdlər çox əziyyət çəkirlər, ya ümumiyyətlə boş buraxırlar esseni və yaxud da şəkil təsvirini boş buraxırlar. Halbuki cümlə qurma da riyaziyyat kimi bir düsturdur. Əgər mən o düsturu bilsəm və riyaziyyat kimi çox düsturlara ehtiyac yoxdur, sadəcə 3 dənə düsturumuz var. Bu 3 düsturu biləndən sonra biz cümlə qurmanı rahatlıqla qura bilərik. Və yaxud da üzərində bir neçə dəfə məşq etməklə ki, necə ki siz düsturu əzbərləyirsiniz və üzərində bir neçə dənə misallar işləyirsiniz, onu tətbiq edə bilirsinizsə, biz də bu düsturlar əsasında bir neçə cümlələr işləyəcəyik və onu tətbiq edəcəyik. Birinci ən rahat cümləniz yoldaşlar, həbqot təzqot tipli cümlələrimizdir. Nədir bu həbqot təzqotlar? Biz Azərbaycan dilində deyirik ki, mənim kitabım var və yaxud da mənim ailəm var, bizim maraqlı günlərimiz olur. Bu olur və yaxud da var deyirəmsə, mən nədən istifadə edəcəm? Həbqot təzqotdan istifadə edəcəm. Məsələn, deyirəm ki, we have a good time. Bizim yaxşı vaxtlarımız, we had a good time. Bizim yaxşı vaxtlarımız var idi deyə bilərəm. Və yaxud da they have interesting pictures. Onların maraqlı şəkilləri var deyə bilərəm. Yəni əgər vardır tipli cümlələrdən istifadə edirəmsə, mən hansı düsturdan istifadə edəcəm? Həbqot təzqot. Və bu zaman nə edəcəm? Deməli, cümlə quruluşum necə olur? Mübtəda, üstə gələk, have, has, üstə gələk isimdən ibarət olur. Məsələn, deyirəm ki, they have information və yaxud da təyin verirəmsə ismin önündə yazıram. They have new information. Deməli, əgər mənim vardır tipli cümlələrim varsa, mən onu ingilis dilinə çevirirəmsə, mən nədən istifadə edəcəm? Mən həbqot təzqotdan istifadə edəcəm. Yoldaşlar, zeri-zeranın da tərcüməsi vardır deməkdir. Amma fərqi nədədir? Fərqi odur ki, həbqot təzqot məndə var, səndə var, hansısa bir şəxsiyyətdə var deməkdir. Amma zeri-zera isə hansısa bir məkanda var deməkdir. Məsələn, deyirəm, mənim maşınım var. I have a car. Onu bununla quracam. I have a car. Amma mənim həyətdə maşınım var deyirəmsə, deməli mən hansısa məkandan söhbət edirəm. O zaman nədən istifadə edəcəm? O zaman zeri-zeradan istifadə edəcəm. Məsələn, deyirəm ki, there are many problems in this office. Bu ofisin çoxlu problemləri var deyirəm. Bu ofisdə çoxlu problemlər var deyirəm. Deməli, əgər mən məkan işlədirəmsə ki, məsələn, in this office, at school, in the world, on earth, at the party, on the island, nə bilim, on the bus, on the train, bunlardan istifadə edirəmsə, mən nə edəcəm orada? Zeri-zeradan istifadə edəcəm. Amma Tomun, Bobun, ailəmin, dostlarımın, nə bilim, qızların, oğlanların vardır deyirəmsə, o zaman nədən istifadə edəcəm? Həbqot təzqotdan istifadə edəcəm. Bu belə. İsmi xəbərli cümlələrimizi hər dəfə deyirəm. İsmi xəbərli və yaxud da fe'li xəbərli olmasına baxmayaraq stabil main structure-miz, yəni ana xəttimiz, ana strukturumuz nədir? Mübtəda, xəbər, tamamlıq, yer zərfi və zaman zərfi. Mən cümlənin birinci nəyini götürməliyəm? Mən cümlənin birinci mübtədasını götürməliyəm. Sonra xəbər, tamamlıq, yer zərfi, zaman zərfi. Məsələn, deyirəm ki, mən hər gün ailəmlə birlikdə maraqlı vaxt keçirirəm. I spent a good time with my family hər həftə sonu deyək də, hər gün keçirə bilmirik. Every weekend. Hər həftə sonu maraqlı vaxt keçirdirəm. Mən bu cümləmi nəyə əsasən yazdım? Birinci nəyə yazdım burada? I nədir cümlədə? Mübtəda. Spent nədir cümlədə? Xəbər. Nəyi keçirdirəm? Yaxşı vaxt keçirdirəm. Nədir yaxşı vaxt cümlədə? Tamamlıq. Və yaxud da ailəmlə keçirdirəm. Yenə tamamlıq. Sonra isə məsələn, harda keçirdirəm? Bir dənə də yer zərfi deyim. At home, məsələn, evdə maraqlı gün keçirirəm. At home, sonra da zaman zərfi verirəm. Every weekend. Mən bu cümlə quruluşunu o düsturdan kənar çıxartdımmı? Xeyr, mən neynədim? Mən cümlə qurarkən tez birinci beynimə gəldi. Əgər ki, çətinlik çəkirsinizsə, yoldaşlar,
Essidə və yaxud da şəkil təsvirində birinci cümləni Azərbaycan dilində qurun, sonra onu ingilis dilində qurun. Və cümlə qurarkən çox ağır cümlələrə getməyin. Elə cümlələr seçin ki, o cümlənin rahat mübtədəsi olsun, o cümlə rahat xəbəri olsun. Çünki mübtədə və xəbər tipli cümlələrin qurulması ən rahat tipli cümlələrdir. Olmasa belə, alınmasa belə, mən nə edəcəm? Birinci cümlədə düşünəcəm ki, məsələn, tutalım ki, maraqlı gün idi falan, bu tipli cümlələrə deməyin. Nə cümlə qurursunuzsa, hələ ki, çalışın ki, ilk başlarda çalışın ki, o cümlənin mübtədəsi xəbəri olsun ki, siz bir cümlə otuzdura biləsiniz. Deməli, mən dedim ki, əgər vardır tipli cümlələrdən istifadə eləyəcəmsə, o zaman mənə nə lazım olacaq? Həvqot, təzqot. Əgər zeri, zira tipli cümlələrdən fərqi nə idi? O da yenə vardır deməkdir. Amma zeri, zera hansısa bir məkan, mütləq ki, sonunda məkan olmalıdır. Həvqot, təzqot şəxsiyyətə aiddir, bizə aiddir. Amma zeri, zera isə hansısa bir məkanda aiddir mənasındadır. Və main structure-ımız dedim nədir? Mübtədə, xəbər, tamamlıq, yer zərfi, zaman zərfi. Ana dilində, Azərbaycan dilində cümləni qurun, elə cümlə qurun ki, mübtədəsi, xəbəri, tamamlıq, yer zərfi, zaman zərfi olsun. Sonra da onları yerləşdirin. Və biz cümlə qurarkən hələ ki, rahatdır ki, biz cümlələri indiki sadə zamanda quraq. Çünki əgər davam edici zamanda qurarıqsa, bəzən tubini unudarıq, bəzən ayıncını unudarıq. Əgər keçmiş zamanda qurarıqsa, bəzən qaydalı qaydasız olduğunu unudarıq və bəzən idi artırmağı unudarıq və zamanlarda pozulma getdiyinə görə bizim balımız kəsilər. Ona görə ən rahat versiya nədir? Cümlələri indiki sadə zamanda qurmalarımız və indiki sadə zamanda artıq hər birimiz ta-ibtidai sinifdən bilirik ki, bizə feillər nə formada verilir? To ilə verilir. Məsələn, to speak deyilir, düzdürmü? Və yaxud da to tell deyirik. Zamanları qurarkən, cümlə qurarkən biz bu məsələrdəki to-nu atırıq. Çünki Azərbaycan dilində də getmək, gəlməyi biz istifadə ediriksə cümlədə, mən ona getmək, gəlməkmi deyə istifadə edirəm? Yox, gedirəm, gəlirəm, oxuyuram deyə istifadə edirəm. Azərbaycan dilində də cümləni quranda orada da to-nu silirəm. İngilis dilində də cümləni quranda orada da yəni to-nu, yəni magməqləri silməliyəm. Və feilləri olduğu kimi gətirib nəyin yanında yazırdım? Mübtədənin yanında yazırdım. Bir dənə he, she, it olardısa, isim tək olardısa, feilin sonuna nə artırırdım? S artırırdım. Qısa xatırlatma elədim. Çünki sadə zamanı biz zamanlar mövzusunda sizinlə keçmişik. Və bu məslərdən tunu atırdıq. Feili olduğu kimi gətirib nəyin yanında yazırdıq? Mübtədənin yanında yazırdıq. Tək idisə xəbərin sonuna S artırırdı. Əgər cəm idisə də heç nə artırmırdıq. Bu belə. Və bizə, bu bizim əsas xətlərimizdir, ana strukturumuzdur. Amma biz bəzən də bu ana strukturları bilərək, axı cümlələrimiz hamısı standart olmur ki, sadə mübtədəsi xəbəri olsun və salam, sadə cümlələr olsun, deyil. Bizə mürəkkəb cümlə də istəyirlər. Bizdən əlavə memorizinglər də istəyirlər. Ona görə biz çalışmalıyıq ki, hər bir cümlə strukturunu yazarkən və digər hissələrə də önəm verək. Məsələn, bax, burada yazmışam ki, uşaqlar, əgər cümlədə iki feil gələrsə, ikinci feil ya to'lu olar, ya da ki, ayıncılı olar. Cümlədə iki feil gələrsə, məsələn, deyirəm ki, mən getmək istəyirəm. Burada getmək də feildir, istəmək də feildir, deyilmi? Bunlardan biri xəbər olacaq. Hansıdır xəbər? İstəmək xəbərdir. Bu digər isə başqa cümlə üzvü olur. Həm bunun sonunda nə görürəm mən? Magmək görürəm də, düzdürmü? Mən magmək görürəmsə buna nə verməliyəm? Magməkimiz nədir? To-dur. Yəni cümlədə iki dənə feil varsa, o feillərdən biri xəbər olur, ikincisini isə nə ilə götürəcəm? İkincisini isə to ilə götürəcəm. Mən getmək istəyirəm deyəndə I want getmək, magmək, to go. Və bəzən də buna biz to yox, ayıncı artıracağıq. Biz buna gerund deyirik. Gerunda hələ keçmədiyimizə görə hələ ki deyək, hissi qavrayış bildirən feillərdən sonra ayıncı gəlir. Məsələn, mən onun getdiyini hiss etdim demək istəyirəm. O zaman mən onun getdiyini, o zaman yəliyə çevrilir. Məsələn, getməyi düşündüm. Yox, mən getməkdən nifrət edirəm. Belə olsun, mən oxumaqdan, mahnı oxumaqdan nifrət edirəm deyək. Mən, yazıram bura, mən mahnı oxumaqdan nifrət edirəm. Nifrət edirəm. Uşaqlar, bu cümlədə mən birinci nəyini tapmalıyam? Mübtədəm nədir? Ay. Sonra nəyi tapmalıyam? Xəbərim nədir? Nifrət etmək. Nədir nifrət etmək? Hate. İki dənə feil var da, düzdürmü? Mahnı oxumaq.
Bu mahnını görməyim, sing song deməyəcəm, sadəcə oxumaqdan deyəcəm, amma mahnı anlayışında olacaq. I hate, indi burada 2 dənə feil var. Mən bu 2 dənə ikinci feili ya to ilə verməliyəm, ya da ing ilə verməliyəm. Hate feilim, hissi xəbərim, hissi qavrayış olduğuna görə mən ora nə yazacağam? ing yazacağam. O zaman cümləni necə quracağam? I hate singing. I hate singing. Mən oxumaqdan nifrət edirəm. Deməli, cümlədə 2 dənə feil varsa, mən o ikinci feili nə ilə götürdüm? To ilə götürdüm və ya ing ilə götürdüm. Nə zaman to ilə, ing ilə götürdüm? Hələ ki, gerundu demirəm, hissi qavrayış feillərdən deyirəm ki, o feillərdən sonra ing gəlirəm. Bura kimi problemimiz qalmadı. İndi cümlələr işləyəcəyik, bunun üzərində işləyəcəyik. Sonra bir dənə də feili birləşmə görmək istəyirəm. Burada qeyd eləməmişəm, ismi birləşmə, feili birləşmə. Hə, bir də buradadır, belə. Bir də var, uşaqlar, ismi birləşmələr və feili birləşmələr cümlələrimizdə olur. Məsələn, deyirəm ki, anam qadın mağazasına getdi, nə bilim, mən kitab oxumağı istəyirəm. Burada kitab oxumaq və yaxud da mahnı oxumaq və yaxud da kitab mağazası, bunlar hamısı birləşmələrdir. Və bunlar bölünür, birləşmələrimiz, ismi birləşmələrə bölünür, bir də feili birləşmələrə bölünür. İsmi birləşmələr, uşaqlar, bax, qadın mağazası. Bir dənə ortasına apostrof S artıracam. Biz qrammatikada fikir veririk ki, deyirik ki, canlılar apostrof S ilə düzələr, cansızlar ofla düzələr, zaman, müddət, məsafə apostrof S ilə düzələr. Amma yazı qaydasında bunları biz poza bilərik. Turan, yazı qaydasında biz bunları həm ing ilə, hamısını apostrof S ilə verə bilərik. Yazı qaydasında, canlıda da, cansıza da nə verə bilərəm? Apostrof S verə bilərəm. Məsələn, deyirəm ki, anam qadın mağazasına gedir. Necə deyərəm? Anam, mənim anam. My mom go yoxsa goes? Goes qadın mağazasına to the women's shop. Qadın mağazasına. Aydındır bu. Deməli, ismi birləşmələrdə necə eşidiriksə birləşməni o formada da yazırıq. Bir dənə nə yazacağım burada? Apostrof S yazacağım. Bəs feili birləşmədə nə edəcəm? Feili birləşmədə, baxın, o kitab oxumağı sevir deyirəm. Burada hansıdır feili birləşmə? Birinci mübtədə. Kim? O. Xəbər. Sevir. Nə edir? Sevir. Nəyi? Kitab oxumağı. Bu tamamlığın feili birləşmədir də. Ən kobud səhvlər. Uşaqlar belə eləyir. Book read. Yanlışdır. Feili birləşmələrdə biz birinci feili gətiririk. Nə edirik feili birləşmələrdə? Birinci feili gətiririk. Yəni, kitab oxumaq deyirəmsə, read a book. Məsələn, yemək deyirəmsə, have dinner. Eat the meal deyirəm. Və yaxud kitab almaq deyirəmsə, buy a book deyirəm. Deməli, feili birləşmələrdə mən birinci nəyi gətirəcəm? Lübabə, nəyi gətirəcəm? Birinci feili gətirəcəm. Sonra onun ismini gətirəcəm. Aydındırmı? Və həmin ismi preferable'dır ki, biz həmin ismin qarşısında Z artiklı yazaq ki, artikellarda da bizdə şəkil təsvirində və yaxud da essedə səhv tutulmasın. İndi, baxın, o kitab oxumağı sevir. İndi mən burada kitab oxumağında iki dənə bir qayda burada birləşir, iki dənə düstur birləşir. Hansı düsturdur? Biri feili birləşmədir, biri də məq dediyimiz. Yəni, oxumaq, yazmaq, biz dedik ki, bayaq demişdik ki, əgər cümlədə 2 dənə feil gələrdisə, ikinci feil nə ilə gələrdi? Ya to ilə, ya da ing ilə. İndi burada 2 dənə feil var. Bir sevmək var, bir də oxumaq var, düzdürmü? İndi mən burada bu oxumağı ya to ilə götürərəm, ya ing ilə götürərəm. İndi burada love varsa, hissi qavrayışı olduğuna görə nə ilə götürəcəm? Olacaq, he loves, kitab oxumağı necə yazacağım? Reading a book və yaxud da the book. He loves reading a book. Gördünüz, ing-ni artırdım. Və yaxud da başqa şeylərdə olsaydı to yazacaqdım. Deməli, ismi birləşmələrdə olduğu kimi yazdım. Feili birləşmələrdə nə edim? Ya to artıracam, ya da ing artıracam. Burada problemimiz qalmadı? Qalmadı. Sonra gəlirəm nəyə? Sonra gəlirəm və bəzən də
Bu tipli sadə cümlələri qura bildik. Afərin bizə. Sadə cümlələrdə bir problemimiz qalmadı. Var-vardır have got-la verdim. Hansı bir məkanı zeri-zera ilə verdim və əsas cümlə strukturunu da mübtəda xəbər tamamlığı yer zərfi zaman zərfi ilə verdim. Bu mübtəda xəbər tipli cümlələrdə əgər feili xəbərdirsə, feilin özünü yazdım. İsmi xəbərdirsə nəyi yazdım? İsmi xəbərdirsə yalnız to be formalarından istifadə edirdim. To be formalarında yadınıza salsaq, indiki zamanda am, is, are, keçmiş zamanda was, were, gələcək zamanda shall be, will be idi. İsmi xəbərlə feili xəbərin izahını növbəti dərslərimizdə mən yenə də xatırlatmaq üçün yazaram. Deməli, və dedik ki, cümlədə 2 dənə feil gələrsə ki, o 2 dənə feilin biri nə olur? Xəbər olur, bir də tamamlıq olur da, düzdürmü sizin cümlə üzvü kimi? Amma mən çalışıram ki, çox Azərbaycan dilindən getməyim, Azərbaycan ilə sizi qarışdırmayım, çünki bəzilərimizdə, yəni hələ o cümlə üzvlərini keçməmişsiniz deyə problem yaşamayaq. Deməli, dedim ki, ismi birləşmə və feili birləşmə. Yox, dedim ki, 2 dənə feil gələrsə, ikinci feilinə götürəcəyik, to ilə götürəcəyik və yaxud da ing ilə götürəcəyik. Hissi qavrayışlar olduğunda ing xəbərim hissi qavrayışı olduğunda ing, hissi qavrayış olmayanda to götürəcəm. Sonra və yaxud da to tələb etməyən feillər falan var. Onlarla hələ ki, yəni o hissələrə girib sizin beyninizi qarışdırmam. Çünki hələ biz də söz önlərini keçməmişik. Sonra gəlirəm birləşmələrə. İsmi birləşmələri var, bir də feili birləşmələri var. İsmi birləşməni olduğu kimi yazdım. Bir dənə ortasına nə yazdım? Apostrof S yazdım. Feili birləşmələri nə ilə elədim? Birinci nəyi gətirdim? Feilin özünü gətirdim. Məsələn, kitab oxumaq dedim, to read e-book dedim. Bu belə. İndi isə gəlirəm mürəkkəb cümlələrin qurulmasında. Bəzi mürəkkəb cümlələrin qurulmasında. Uşaqlar, mürəkkəb cümlə nə ilə qurular? Bağlayıcı ilə qurular. Bağlayıcılarımız hansılardır? Məsələn, deyirəm ki, after var, sonra, before var, əvvəl, as soon as var, kimi və s. kimi bağlayıcılarımız var ki, biz bunun tərcüməsini görürük, yazırıq. Bir də elə bağlayıcılarımız da var ki, bunu cümlə quranda sırf tərcüməsi gəlmir də. Məsələn, when nə vaxt nə zamandır, amma cümlə quranda anda, əndə ilə görürəm. Məsələn, deyirəm ki, o kitab oxuyanda tez-tez ara verir. O kitab oxuyanda tez-tez ara verir. Mən burada nə edirəm? İki hissə gördüm. O kitab oxuyanda. Və bu anda, əndə gördüyüm cümlələri, qurduğum cümlələri when ilə quracam. Deməli, anda, əndə görürəmsə, nə ilə quracam onu? Və arkan, ərkən görürəmsə, onu while ilə quracam, hətta when ilə də qura bilərəm. Amma mən preferably while-a çevirirəm. İndi deyirəm, o kitab oxuyanda tez-tez ara verir. Mən bu mürəkkəb cümləni 2 hissəyə bölmək istəyirəm. Hansı hissələrə bölürəm? O kitab oxuyanda bu bir hissə, tez-tez ara verir, bu da ikinci hissə. Düzdürmü? İndi bura maksimum fokuslanın. Hətta videoya baxanlar pauza versin, bir 5 dəqiqə istirahət eləsin, beynini dincəltsin, gəlsin. Bizim o pauzaya vaxtımız yoxdur deyə video çəkilişə gedir də yüngül istirahət verə də bilmirəm. Ona görə mən davamını edirəm ki, biz tez-tez bu bölmələrin zaten təkrarını edirəm mən yoldaşlarla. Okay, uşaqlar, deyirəm ki, o kitab oxuyanda tez-tez ara verir. Mən bu cümlədə nə görürəm? Burada bu mürəkkəb cümlədə 2 dənə cümlə görürəm. Mən sizlə baş cümlə, budaq cümləsini danışmayacağım. Çünki ola bilər ki, biz qarışdırarıq ki, buydu, baş cümlə budur, budaq cümlə budur. Bəlkə mənim orada bir problemim var. O demək ki, mən ingiliscə cümlə qura bilməyim. Yəni, bəzilərimizə bu problemlər olmasın deyə mən sizlə danışanda bağlayıcılı cümlə və bağlayıcısız cümlə deyəcəm. Əslində, bağlayıcılı tərəfimiz budaq olur, bağlayıcısız tərəfimiz baş olur, amma yenə də sizi o hissələrdən yormayacağım. Mən deyəcəm bağlayıcılı tərəf, bağlayıcısız tərəf. Uşaqlar, istər bağlayıcı, istər bağlayıcısız tərəfin hər ikisinin ayrı-ayrılıqda mübtəda xəbərini verməliyəm. Siz mübtəda xəbərini verməyə də bilərsiniz birinin, hər hansı bir mürəkkəb cümlənin bir hissəsinin, olar ki, mübtədəsini verməyəsiniz. Məsələn, deyirsən ki, anam zəng edəndə yemək yeyirdi. Düzdür, burada heç mübtədəsini vermirsiniz də. Düzdür, Nigar. Amma biz bunun mübtədəsini vermək məcburiyyətindəyik. Bağlayıcı gördünmü? Bağlayıcıdan sonra mübtəda xəbər verməliyəm mən. Verməsəm səhv edərəm. Hər bağlayıcıdan sonra bağlayıcının birinci tərəfi və yaxud da ikinci tərəfi nədən ibarət olmalıdır? Nədən ibarət olmalıdır? Mübtədadan xəbərdən ibarət olmalıdır. Məsələn, o tez-tez kitab oxuyanda. Uşaqlar, oxuyanda deyirəmsə, mənim bağlayıcılı tərəfim bu tərəf olar, bu tərəf olar. Oxuyanda. Niyə? Oxuyanda deyirəm də. Deməli, hansı tərəfimdir? Birinci tərəfimdir. Anda, əndə dedim nədir?
Yazdım mı when? Sonra nə edirəm? O kitab oxuyanda. Strukturum nədir? When yazdım, bağlayıcı getdi. Birinci nəyi yazmalıyam? Mübtədə. Mübtədəm nədir? O, he. Sonra xəbərim nədir? Reads, S olur üçüncü şəxsdə. He reads a book. Bax gördünüz, o kitab oxuyanları mən qura bildim. Siz də qura bilirsiniz. Yəni mürəkkəb cümlə gördünüz, qarışmayın, çaşmayın. O mürəkkəb cümləni iki hissəyə bölün, bağlayıcılı, bağlayıcısız edin. Hər bir cümləndə ayrıca mübtədəsinin xəbərini qurun, olsun sizə mürəkkəb cümlə. Esse-də və şəkil təsvirində mütləq mürəkkəb cümləyə ehtiyac duyulur. Yəni mütləq cümlələrimizin biri mürəkkəb olmalıdır. O kitab oxuyanda when he reads the book, bu bir cümlə. Tez-tez ara verir. Tez-tez ara verir də nə çatmır? Axı mən dedim ki, mən mübtədəmi verməliyəm. Hər iki tərəfin də mübtədəsi xəbəri olmalıdır. İndi deyirəm, söhbət kimdən gedirdi ki, ara verdiğinde ondan gedir. He, sonra nə götürməliyəm? Often, ara vermək. He has a rest, istirahət etmək deyəndə has a rest və yaxud da elə break də yenə boş vaxtı deməkdir. He often has a rest. O, kitab oxuyanda tez-tez istirahət edir. Özünə istirahət edir. Başa düşdünüzmü? Mürəkkəb cümlədə özəlliyimiz nə oldu dedim? Şəkilçiləri çıxardıram, o şəkilçilərdən bağlayıcı çıxardıram. Anda, əndə görürəmsə, arkan, ərkən görürəmsə, while yazıram. Anda, əndə görürəmsə, nə yazıram? Anda, əndə görürəmsə, when yazıram. Cümlənin mübtədəsinin xəbərini gətirirəm. İkinci tərəfdə mübtədə xəbər yoxdursa, özümdən mübtədə artırıram və yenə də o cümləni bu, yəni main structure'mızdan, əsas strukturumuzdan da davam elətdirirəm. Aydındırmı bu hissə? İndi gəlin birlikdə bir neçə cümlələr quraq. Görək biz o bir neçə cümlələri necə quracağıq. Açırsınız qrupları. Mən isə burada sadəcə şifahi oxuyacağım sizinlə birlikdə. Sonra gəlin biz onları qurarıq ki, görək necə alındıra bilirik. Mənə cümləni deyin. Biz açdığımız cümlələrimizi. İndi oradan ikinci mətin var. Mənim ən sevdiyim rəqəm 7-dir. Hamımızda var. Oturun birlikdə, bəli. Siz ikiniz bir oturun. Başqa kimdə yoxdur? Bir dəqiqə sizi. Emin, sən zəhmət olmasa qızlara ver o telefonu. Kimdə yoxdur? Kimdə yoxdur? Hamıda var? Okey. İndi ikinci mətin var. Mənim ən sevdiyim rəqəm 7-dir. Hər kəs görürmü onu? Getdik. Mənim ən sevdiyim rəqəm 7-dir. İsmi xəbərli cümlədir, yoxsa feili xəbərli cümlədir? İsmi xəbərli cümlədir. İsmi xəbərli cümlə olmasına baxmayaraq, yenə də cümləmi nədən istifadə edəcəm? Yenə də mübtədə xəbərdən istifadə edəcəm. Düzdürmü? Okey. Eləyək mübtədə xəbərdən. Mən istəyirsiniz lövhə tərəfə gedim. Bəzi şeyləri lövhədə görəcəm. Getdik. Mənim ən sevdiyim rəqəm 7-dir. Dedik, bu ismi xəbərli cümlədir və to be-dən istifadə eləyəcəyik. Just moment. Açma, gözlə. Mənim ən sevdiyim rəqəm 7-dir. Arada biraz maniyeləri oldu, yenə qayıtdıq. Mənim ən sevdiyim rəqəm 7-dir. Bu ismi xəbərli cümlədir və ismi xəbərli cümlədə nədən istifadə edəcəm? To be-dən istifadə edəcəm. Cümlənin mübtədəsi nədir? Ay deyə cümləmi. Mənim sevdiyim rəqəm 7-dir də mübtədəm ay olar. Nədir? 7-dir. Nə? Mənim ən sevdiyim rəqəm. My favorite number. Budur cümlənin mübtədəsi. Cümlənin xəbəri yoxdur. İsmi xəbərli cümlə olduğuna görə nə yazacağım ora? To be. Təkdirmi? My favorite number is 7. Ən sevdiyim deyirsə my best. O ən yaxşım olsun. My best rəqəm 7-dir. Number is 7. Onu xoşlayıram, çünki o uğurludur. Baxın, onu xoşlayıram. Onu xoşlayıram. Cümlənin mübtədəsi yoxdur, amma bərpa edə bilirəm də. O zaman nə yazacağam? Mən onu xoşlayıram. I like it, çünki because o uğurludur. It is successful. Bəli. Mən neynədim? Bağlayıcımı qoydum. Gördünüz ki, dənə sadə cümlə qurdum. Sadəcə ortasında bağlayıcı yazdım.
Sonra 7 rəqəmini çox yerdə görürəm. Cümlənin mübtədəsi nədir? Nə atmalıyam? Mən. I. Sonra nə yazacağam? I see. Sonra nə yazmalıyam? I see dedim. I see is number 7. Everywhere. Everywhere. Sonra bir cümlələri qarışdıraq. Hər kəs, axırıncı cümləni deyəcəm. Hər kəsin sevimli rəqəmi var və bəzi insanlar 3 və ya onu sevirlər. Lakin mənim üçün 7 ən yaxşısıdır. Bu 3 dənə cümləni mən mürəkkəb cümlə elədim. Birini and deyə bağladım, birini lakin deyə bağladım. İndi gedək. Hər kəsin sevimli rəqəmi var. Hər kəsin dedimsə, söhbət şəxsdən getdisə, hansı strukturdan istifadə edəcəm? Birinci, necə quracağam? Everyone number və bəzi insanlar 3 və ya onu sevir. Və and some people love 3 or 10. Lakin mənim üçün 7 ən yaxşısıdır. Lakin, but my favorite number is 7 və yaxud da mənim üçün 7-dən nədir? Yaxşısıdır. Nə? 7. 7 is the best for me. Mətin gedirik 12-yə. Bir-iki dənəsində birlikdə işləyək, sonra özümüz yazacağıq. Deməli, 12-ci mətndə alış-verişdən sonra ödəniş etmək üçün kassaya gedirik. Alış-veriş edəndən sonra biz kassaya gedirik. Alış-veriş etdikdən sonra biz kassaya gedirik. Alış-veriş etdikdən sonra onda gəlin biz bunu hələ ki bağlayıcılı cerunplu cümlə qurmayacağım mən sizə. After doing shopping falan deməyəcəm. Çünki bizə hələ ki bağlayıcıdan sonra mübtəda xəbərci strukturundan istifadə edirik. O zaman necə deyəcəm? After elə deməyim, mübtəda xəbərli qurun. After we do shopping, biz kassaya gedirik. We go to the və biz sonra əşyaları yığıb evə gedirik. Əşyaları yığandan sonra evə gedirik. Pick up their food, we go home. İndi və mən videonu dayandıracağım. Biz cümlələri tək-tək hər birimizlə yenidən işləyəcəyik. Biz bəzən bu videolara baxanda, məsəl üçün cümləyə baxanda bunun da əlavə hissələrini mən izah edəcəm. Məsələn, mən dedim ki, bayaq deyirdim ki, bağlayıcıdan sonra biz mübtəda xəbər işlədəcəyik. Amma bəzən olacaq ki, bağlayıcıdan sonra biz ing-li bir feil işlədəcəyik və yaxud da feilli birləşmə işlədəcəyik. Bunlar isə feilli sifət, feilli bağlama bölmələrini keçdikdən sonra izah edəcəm. Yəni, bunların bir neçə ayrıntıları var ki, mən hər iki sizə bu ayrıntıları izah elədim. Növbəti dəfədə növbəti hissələri izah edəcəm. Növbəti görüşlərə dək. See you.